Həqiqətən də təəssüf verici məqamlardandır ki, son dövrlərdə intiharların çoxalmasının biz şahidi oluruq. Bu, az yaşlılar arasında da təzahür edir. Bu, daha çox təəssüf yaradır insanda. Bunun bir çox səbəbləri var. Yəni, bu səbəblərdən ən ümdəsi, belə düşünürəm ki, həm dini baxımından, həm bizim milli mənəvi dəyərlərimiz baxımından, tarixi köklərimiz baxımından, ümumiyyətlə, müasirlik baxımından hamısını kompleks şəkildə analiz etdikdə, birinci növbədə, birinci yerdə tərbiyə dayanır. Yəni, bunu orta əsr filosofları da, əvvəlki filosofları da öz əsərlərində qeyd edirlər. Məsələlərin kökündə birinci növbədə dayanan tərbiyə məsələsidir. Valideyn tərbiyəsi. Yəni, ta qədimlərdə hətta mürəbbi deyilən tərbiyəçilər varmış ki, şahlar öz saraylarında övladlarına müəllimdən qabaq tərbiyəçi tutarmışlar. Amma bizim cəmiyyətimizdə çox təəssüf olsun ki, insanlarımız həmişə çalışırlar ki, övladlarına ancaq diplom versinlər, oxutsunlar bunları və oxutmağın amalında da nə dayanır? Oxusun, alim olsun, cəmiyyətə yararlı bir insan olsun, dövlətə yararlı bir insan olsun, yox. Təbii ki, bu da var. Yəni, daha çox qazanç gətirsin. İnsanlar hətta o seçəndə də yolu, məsələn, Cünadi Universitetə görürsən ki, hazırlaşdırırlar şagirdləri, məsələn, valideynlər. Orada düşünürlər və məsələn, mənə də suallar verirlər bundan bağlı. Daha çox gəlir gətirəcək sahəni bunlar düşünürlər. Tələbat təklifi formalaşdırır, bəlkə ondandır? Bilirsiniz, o da var. Bir də ki, yəni elə mənfi hallar vaxtı ilə təzahür eləyib ki, bunun nəticəsində formalaşıbdır bu ənənə. Yəni, insanda ancaq ailə kapitalına insan, ailə büdcəsinə arxain olur. Bilirsinizmi? Yəni, insan hesab edir ki, mənim ailəmdə, büdcəmdə bu vəsait olmasa, mən xəstələnsəm, dünyamı dəyişəcəyim. Mən işsiz qalsam, acından öləcəyim. Yəni, bilirsinizmi, bu qurumlar, təşkilatlar yerində olmayanda, düzgün fəaliyyət göstərməyəndə, cəmiyyətə faydalı olmayanda və insanlarda bu cür hallar baş verir və bu, təbii ki, cəmiyyətin formalaşmasına da mənfi təsir göstərir. Həmçinin uşaqlıqdan uşaqların beynində bir, belə deyərdim ki, psixoloji travma yaradır və bu böyüyəndə də davam edir. Ona görə də insanların sağlam cəmiyyətdə formalaşması üçün birinci növbədə onun uşaqlığından tərbiyəsi düzgün olmalıdır. Onu ailə tərbiyəsi, məktəb tərbiyəsi, cəmiyyət tərbiyəsi, hər bir sahədə ümumiyyətlə ta cinsi tərbiyəsindən tutmuş bütün sahələrdə bu. İndi elə şeylər var ki, o ailə tərəfindən mümkün deyil, məsələn, o övlada tərbiyə olunsun. Bunlar, məsələn, bizim orta məktəblərimizdə psixoloqlar var, amma mən bunu açıq deyəcəm ki, bunların fəaliyyəti sezilmir. Məsələn, psixoloqu olan neçə məktəblərdə uşaqlar balkondan özünü atdı, intihar etdi, nə bilim, hansı müəllim şagird arasında hansı intriqalar baş verdi və s. və ilə axır. Ona görə də birinci növbədə psixoloq, məktəblərdə fəaliyyət göstərən psixoloqlar elə o mürəbbi tərbiyəçi rolundadır indiki dövrümüzdə. Psixoloqlar formal xeyir daşımamalıdır və onlar uşaqların, gənclərimizin ümumiyyətlə kiçik vaxtlarından formalaşmasında, həyata baxışlarında mühüm rol oynamalıdır. Onların ruhi tərəflərini yetişdirməlidirlər gələcək üçün və şübhəsiz ki, tərbiyədən sonra gəlir, dedik, birinci ailə tərbiyəsi, məktəb tərbiyəsi, ondan sonra təhsil gəlir. Yəni, təhsil məsələsi də vacib məsələlərdən biridir.